Baş sponsor Femina Xəzdəri Qalereyası. Xüsusi sponsor Toymaq Məhsulları. Sponsorlar Patron Tumları. Blissland Əyləncə Mərkəzi. Aman, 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 yan, yan, Erbəxan ala bax, baxdıdır. Səl gəlli, bir də qan, baxdıdır. Aman, Erbəxan ala bax, baxdıdır. Səl gəlli, bir də qan, baxdıdır. Bəli, hal-hazırda ARB-də tam vaxtıdır və bir rəngi çay qarşınızda biz də sizin evlərinizin qonağıyıq. Maraqlı qonaqlarım var. Düzü bu qonağımızın biri məni aldatdı, bugün gəlmədi. Eybi yoxdur, onu sayılacağım öz qara siyahıma. Çünki bir adamı da qara siyahıya salmışam, solumdadır. Ayəsə, bax, elə dikəl. Ona görə də hərdən olur da məndə də zərgərlilik tutur. Amma ilk qonağım çox gözəl bir xanım. Haradasa 22 ildir mən o xanımı tanıyıram. Hətta ilk dəfə o zamanlar bizim gənc zamanlarımızda qalma-qalmız da olmuşdu. Amma illər boyu çox mehriban, səmimi dostuq. Zəhmətkeş xanımdır, gözəl ifaçıdır və hər janrda da ifa eləyə bilir bu xanım. Samirə Yusif qızı gəlir. Dağlarda duma gözəldir, qaşların kama gözəl. Dağlarda duma gözəl, qaşların kama gözəl. Gözünə heç bir söz olmaz, gözlərin yama gözəl. Sözünə heç bir söz olmaz, gözlərin yama gözəl. Tək gözlərin yox, qəlbin də gözəldir. Yadında da az min çoxdanıncı ildə qalma qazımız olmuş. Hələ də hərdən zarafat da baxıb gülürəm ki, elədir. Nə şəyəliyə döndərmə. Deməli, Roza xanım demişdi ki, mən o saçlarını yolaram. Yenə deməmişdim. İndi yazacaq, diş tabirini Roza dağışdı. Amma əslində, saatlar elə yazmışdı. O zaman saat yox idi, az qazet idi, onda qazet dövr idi. Efirdə də demişdilər. Soy eləmişdi, çalçağı. Tam vaxtıda Dilara Verilişin adını qoymuşsa, onun vaxtında bizi qırdırdıq ha bir-birimizə. Doğrudan o zamanların da elə bir qalmaqalı, dardlı, duzlu idi, samballı idi. Bəli. O zamanların bəli, çox bəli, bəli. Məqamları daha gözəl idi. Çox, çox. Sən yaradıcılığımı çox sevirəm. Çox sağ olun. Sən çox şahəli ifaçısan. Çox sağ doğrudan da. Musiqinin hər janrında ifa bacarığı mükəmməldir. Çox şadam ki, sən bizim bugün efirimizdə qonaqsan. Mən də çox şadam ki, tam vaxtıdır da elə verilişin tam vaxtıdır. Deməli, qız mənə tək çox istəyirsə, irəliləyən dəqiqələrdə mənim adıma nə qoyubsa deyəcəm sizə. Şok, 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 gözümüz bizdə olsun. Buyur, əyləşirəyim. Canı cananda görən, bizə həsrətdə görən ağlasın. Ağlasın gülü güldanda görən, canı cananda görən, bizə həsrətdə görən ağlasın. Bizi həsrətlə görənlər ağlasına, o oğlanla məni bir arada tez-tez görürlər. Çox gözəl ifaçıdır əslində. Gənc estrada ifaçılarının səsləri klasik olanda mən çox bəyənirəm. Oktay Ağayevin repertuarını sanki Oktay Ağayev oxuyur. Amma gözümüzün qabağında canlıdır. Çünki elə gənclər mükəmməldirlər və düşünürəm ki, hər bir efir onları tez-tez dəvət etməlidir. Necə ki, illər boyu biz bunu edirik. Mehman Tağıyev gəlir sizlər üçün. Kaş səni görməyəydim, bu cür nə sevməyəydim. Mən sənə söz deyəndən lal olur dinməyəydim. Kaş səni görməyəydim, bu cür nə sevməyəydim. Sən mənə söz deyəndən lal olur dinməyəydim. Zamanə vəfasız olarım. Zərgərli doyulmaz. Təşəkkürlər. Keçmirik, çörəyə sürtsən də bu yağı. Bugün nə keçmir, Tural? Səndən sonra işim var. Amma kim gəlsə gəlsin, kim getsə getsin, sənin yerin qəlbimdə bir bambaşqadır. İlk öncə mən tamaşaçıları salamlayıram, sizləri salamlayıram, musiqiçilərimizi salamlayıram. Bu verilişə gəldiyimə görə çox şadam, çox sağ olun. Mən necə şadam, sən bir biləsən. İnşallah klipimizdə tezliklə çəkərik. Allah qoysa çəkərik. Gəl, əyləşdi başlayan söhbətimizə. Gülüm benim, gülüm benim, dərdim aşkım, canım benim, ayırmasın. Thank you.
bilirəm ki, Ayaz müəllim də deyəsən mənə belə şirinlik eləyir ki, turalı eləmə də, Roz xanım, eləmə. Deyəsən, belə bir hissiyatım oyanır mənim ki, bir gün klarinetə belə mən tərəf elə bir ayaq verir. Hə, Ayaz müəllim, elədimi? Yaxşı, bakarız irəliyən dəqiqələrdə. Əgər desəm, birazdan ki, turala oxu, deməli, hirsim soyub. Necəsiniz, xoş gəlmişsiniz. Çox sağ olun, çox xoş gördük, Roza xanım. Birincisi, ilk dəfədir verilişinizdəyəm və sizin verilişinizə bir səmimi deyim ki, hətta bizdə də evdə mama oturur o efirin qabağında. Əllərindən öpürəm. Roza xanımın nə vaxt efirə çıxacağını gözləyir. Çünki çox baxımlı, çox, belə deyək, gözəl bir verilişiniz var, canımsın. Layiqli verilişiniz var. Anamızın timsalında bütün anaların əlindən öpürəm. Yaxşı ki, analarımız var. Bəli. Yaxşı ki, onlar bizə dəyər verirlər. Gənclər dəyər verməsə də olar. Amma gənclər də bizə yox, elə gənclər də verir. Sizi hamı sevir. Siz bilirsiniz, belə deyək də, şablondan kənarsız, qeyri-səmimilikdən kənarsız. Sizdə hər bir şey səmimidir. Əslində, əvvəlcə Bakı vaxtı ilə də sizi konsert proqramlarına çağıra bilirdim. Orada rahat idi, amma bu da elə Bakı vaxtı ilə uzağa getmir, çünki tam vaxtı da verilişi də, o ampuladı, o janrda da, amma daha öz həmi yaşadlarımız, bir də biraz gənclər, indi mehmanı desəm ki, öz həmi yaşadımdır, canıma deyəcək, bu uşaqda axı, nə oldu? Ayrı olsun, özümü cavanlaşdırdı, amma belə də ki, yaxşı ifaçılara sözsüz ki, yer verirəm, mehman da o ifaçılardandır ki, mən çox bəyənirəm, çox zövqlü ifaçı, hər bir şey oxumursan, nadir hallarda oxuyursan, amma gözəl oxuyursan. Onu biraz təmbəlsən də ürək. Bəli. Niyə? Bu, bəlkə də mahnılardan, ya nədənsə, hər mahnı adamın ürəyinə yatmır oxumaq. Hər mahnı oxuya bilmirsən. Yox, yaxşı sənətkarlarda o artıq xüsusiyyətdə təmbəllik. Ya təmbəllik onsuz da var, belə də var, elə də var. Ancaq mahnılar var ki, onları ya özün üçün oxumaqsan, ya da pul qazanmaq üçün oxumaqsan. Mən özüm üçün... Sən nə də başladı bu pul qazanmaq üçün və yaxud da özün üçün məsələləri? Bizim Turalda da bu məsələlər var. O sənəd məsələləri keçəcə biz təzə ayımızın əvvəlində Turalda da müzakirə edirik. Deyirik ki, yox, elə mahnılar var ki, onları oxumaq olmur, insanları təqdim eləmək olmur. Çünki onlar yəni, ifa olunmaq üçün deyil, trendin düşmək üçün mən də trend istəmirəm. Yəni, bu xəstəlik nədir, bu gənc? Yox, istəmirəm, hamı istəyir trendə düşsün, hamı istəyir mahnı. Amma yani, siz oxumaq istədiyiniz mahnılar trendə olmur axı? Olmur, ha. O da o deməkdir ki, onu oxumursunuz. Tamaşaçı kütləsi var, hər bir müğənnim, mən belə hesab edirəm. Onları o bəyənir, sadəcə olaraq, nə bilim, mən... Uyğunlaşmaq. Amma bir gecədə sarı gəlinə iki ölkəni fəth etdin. Bəli, oxunmuş bir mahnı, neçə illərin bir mahnısı. Açıqlama eləyim, biləyim. Sən bilsin, sənin ziyanını heç bir işinə danışmadım. Haradasın, Samiram? Neçə il bundan qabaq biz tanış olduq Ufada? Bir, 5 il olar. Yox, nə 5 il? Çox. Biz Ufaya konsertə gedən vaxtı, 2000. Ufaya konsertə getdiyimiz yox. İlk tanışdığımız, Rena xanım bizi tanış edəndə. Mən gəldim, restoranların birində görüşdük. Ondan danışıram. Ufaya biz artıq bir yerdə qastrola gedirdik, o başqa. Onlar bir 2017 olardı, 2017-16 olar. 17-16. Bizim bir diasporalar var, hamımız tanıyır, hamımızı çalışır, əməkdaşlıq edirik. Bizim bir Rena xanım var, dostumuz, rəfiqəmiz Ufada. Mən orada elə Ural Mono festivalında jüri ilimi idi. Ondan da 2 il sonra artıq gedəndə mehmanla bir yerdə getmişdik. Bu xanım dedi ki, bir dənə oğlan var, elə gözəl oxuyur, elə gözəl oxuyur, elə gözəl oxuyur. Mehmanla ağzı doluca danışdı. Dedi, bir dənə ona qulaq alsın, ona dəstək durur, belə işqə dəvət elə, belə elə. Dedim, ay Allah, bizim cavan çıxanına qədərdir. Hamısı da belə daha o ara mahnıları oxuyurlar, istəmirəm də, yusur yandan, Allah, əl çəkməndən. Yəni, dedi, vallahi elə deyil, elə gözəl səsi var. Sən bir dəfə onu dinlə. Nəsə, mehmanla hal gəzəyə gəldi. Atövədə bir yarışmadan sonra idi məncə, səhv eləməyirsən. Mehmanla görüşdük. Mehmanın onda ifa janrıdır. Bir nəsə səpkisi başqa idi. Nə oyanlı idi. Amma klasika meyli idi. Mehmana dedim ki, Ali müəllimə qulaq asırsan. Deyir, onu kim qulaq asırsan? Deyir, valla, Ali müəllim ifalarına sən çox qul. Sənin səsində var. Çox klasik var, bir də muğamın da klasiki var. Maşallah. Nəsə, o yan, bu yan, o yan, bu yan. Günlərin birində mehman dedi ki, mən gedirəm o səs Türkiyə yarışmasına.
Ürəyimdə dedim ki, özü də demişəm, özü də bilir. Ürəyimdə dedim ki, burayı yaratdı, getdi, o səs Türkiyə qaldı. Bir də təsadüfən gördüm ki, kletkalı bir dənə, sarı kletkalı köyləli bir dənə oğlan. Sarı gəlin oxuyor. Bir də riski qışqırdım, övdü ki, az bu səs veriyor, bu mehman da axır. İlk səsini eşitmişdim, ben Bamford'daydım. İndi bu sarı gəlin oxuyor, mən elə ağlayıram, elə ağlayıram. İndi nə ağlayırsa, uşaq gülüm gülü kimi təmsilim. Niyə ağlayıram? Yəni, sevindiyimdən. Zaten de bilirdim ki, yəni o axışı orada tutsa, davam etsə, yaxşı olacaq. Amma qayıtsa, bir il, il yarından sonra popülarlıq yavaş-yavaş səngiyəcək. Bak, bu problem var bizim gənc nəsil yarışmaya gedən ifaçılar üçün. Böyük prodakşınlar olmalıdır. Bunlar elə yarışmalardan gələndən sonra bunları direkt almalıdırlar yaxşı mənada. Sərmayə xərcləməlidirlər. İnkişaf elətdirməlidirlər. O səslərdən istifadə eləməli. Elə o səslərin üzərində pul qazansınlar qoy. Əlbəttə. Amma olsun. Bak, bir çox insanlar sadəcə layihələr ilə, televiziya layihələrində, bilim, konsertlər ilə falan pəsmə. Amma inanın ki, artist, yəni belə deyək də, səhnə, estrada, pop, muğam olsun, artisti yetişdirmək çox gəlirli bir məsləkdir. Amma onu düzgün istiqamətdə xəşləsən, doğrudan da pul qazanmaq olar. Zamanında sən orada qalsaydın, indi sən çox popülar idin. Yox, mən orada qalmaq istəmədim. Çünki onlar özləri istəmirdilər olar. Orada ki, biraz qalmaqal oldu orada. Yəni ki, bura O Səs Türkiyədir. Burada O Səs Azərbaycan deyil. Sırf gəlirsiniz burada nəsə özünüzə məxsus bir şey oxuyursunuz, muğam oxuyursunuz, bunlar üçün musiqistlər üçün, musiqlər üçün maraqlı gəlir onlara. Hətta mən onlara da dedim, bir dəfə dedilər, iki dəfə dedilər, dedim, eybi yoxdur olan şeylərdir, amma gördüm ki, yox. Yəni, getdim production-ın özünə, dedim ki, belə-belədir, mən çıxmaq istəyirəm. Bunlar istəmir, açıq-açıqdır ki, biz istəmirik. Sonra belə problemlər oldu, ondan sonra biraz sözün açığı elə həmən turda da bilirdim ki, çıxacam mənim. Axırıncı yarı finala kimi gəlmişdi. Amma orada sən birincini, zaten bunu hamı bilir. Yəni sənin ifana, baxmayaraq ki, böyük səhnə idi, ilk dəfə o qədər böyülükdə həyəcan var idi, sənin ifana orada çatan gənc ifaçı yox idi. Zamanında bir keçmişə geri dönüş edəcəksən, uşaqlıqdan oxuyursan. Bəli, 7 yaşında. Və profesional ifaçısan. Biz hətta, indi zarafata dedim, zamanında qalmaqda, zaten onda hamımızda Bizim səhvimiz deyildi, Aynur incimə qızım, sən səhvin idi. Yəni, o zamandır səhv demişim, bu da bacılığımızdır. Bir mahnını kim o qənliyə vermişdi? Amma çox maraqlı olardı ki, sən də geri o vaxtı, kəşkə onu oxuyardın. Oxumuşam mənim. Oxumusan? Bəli. Az onu verərsən, mənə kimizinkini paylaşaram. Baş üstə. İnstagramda paylaşım, şok, bax. İkimizin də 20 il varmı? Bəli. 20 il bundan öncə ifalarımızı paylaşacam, baxarız. Amma Samirə də mükəmməl ifaçıdır. O zamandan bəri uşaqlıqdan səhnədə olmaq, uşaqlıqdan yəni artıq görə gəlmirsən. Niyə Samirə Yusuf qızı indi olduğu yerdədir? Əslində, olduğu yerdə yüksək yerə layiqdir. Niyə? Səhv özündədirmi? Bəlkə indiki səhnənin mədəniyyətindən Samirə Yusuf qızı, yəni o uşaqlıqdan böyüyən qız, o mədəniyyəti görə gələn qız bu mədəniyyətdən bacarmır, uğraşmır. Niyə? Yəni, doğrudan da üzvə demək olmasın. Biz heç vaxt belə sənlə səmimi oturub efirdə danışmamışım, belə real həyatdə danışmışım. Sən layiq olduğun yerdə deyilsin. Valla, nə deyim mən, layiq olduğum yerdə deyəndə ki, mənim... Siz Roza xanım, populyar olmaq özünüz bilirsiniz ki, asandır. Yəni, bir mahnı oxuyub populyar olmaq olar bir gecənin içində. Amma sevilmək çox çətin bir şeydir. Xalq tərəfindən sevilmək deyirəm mən. Məni çox sevir insanlar, yəni yaşlısı, cavanı, qocası. O sözsüz. Mən belə deyim də, bu halımdan çox razıyam. Əlbəttə ki, layiq olduğum yerdə deyiləm. Çünki mənim aldığım musiqi savadlarım, yəni mənim oxuduğum musiqi kolleci Asəf Zeynallı adına və yaxud konservatoriya və yaxud fortepiano, mən 17 il üst-üstə gəlsən, mən musiqi savadı almışam. Amma yəni mən o savadlarıma görə bugün, bəli, onlara görə mən yerimdə deyiləm. Sadəcə olaraq, səhv mənim özümdə də olub. Niyə? Yəni, heç kimi qınamaq lazım deyil. Səhv mənim özümdə də olub. Çünki mən, belə deyim də, Faik Sücətinovla silsilə mahnılar yazan vaxtı, Qızıl Fonda mahnılar verilən vaxtı, Azərbaycan Dövlət Teleradiosunda Qızıl Fonda mahnılar artıq ora yerləşdirilən vaxtı, bu meyxana gəldi, düşdü ortalığa.
və təsəvvür edin ki, bir yarışmada mən qalib oldum, birinci mükafatı mən götürdüm, yəni birinci qalib oldum və ondan sonra heç o mükafatın, heç o layiq aldığım o belə deyim yarışmanın birinciliyin hələ o keyfini yaşamamış, bir ay keçmədi üstündən ki, artıq meyxanaçı kimi tanındım. Və mənə müğənni kimi yox, meyxanaçı kimi başladılar yanaşmağa. Hamı da görəndə günü bu gündə məni, məsəl üçün deyəndə ki, Samirə, müğənni Samirə deyil, hansı Samirə? Meyxanaçı, hə, meyxanı deyən kimi artıq hamı bilir ki, hə, meyxanaçı Samirə. Amma müğənni kimi çox əfsuslar olsun. Çox adamlar mənim məclislərdə görəndə deyir, Samirə xanım, ah, siz nə gözəl oxuyursunuz. Biz heç bilmirdik ki, siz belə oxuyursunuz. Biz sizi meyxanaçı kimi tanımışıq. Zaten zamanında hələ düzgün istiqamətdə olmamışıq. İndi mən onu da açıqlama gətirəcəm. İndi bir gözəl ifa alıq mehmandan, sonra söhbətimizə davam edək. Olursa olsun bu dünyada hey düşünüp salarım ya da giden gedir, gelen gelir. Bu fani dünya, bu fani dünya. Bumbuz otaq, dört divar Həm dəminsə bu tənha gecələr Adam burada dəliyor Kəh susur, kəh hüsyan edir hatirələr
buzurtu dört divar. Hem demimse bu tenha gece, adam burada deli olur. Gah susur, gah hüsyan edir hatire. Sen de bilesen benim ne çektiğimi. Bazen buz yatakta ot tutup yattım. Ne bilesen benim ne çektiğimi. Hayatla ölüm arasında yandım. Ne bilesen benim ne çektiğimi. Kalbimin feryadı küreği sesi. Sen ne bilesen benim ne çektiğimi. Gidip gelen o sevginin son nefesi. Gece yorgun, ben yorgun. Rahatlıktan mı çırpına yürek? Gözyaşlarımsa dinleyin. Ağlayın yollara bak gözleyerek. Gece yorgun, ben yorgun. Rahatlıktan mı çırpına yürek? Gözyaşlarımsa dinleyin. Ağlayıp yollara bakıp gözleyerek. Sen ben sen yatakta ot tutup yandım. Sen ne bilesen benim ne çektiğimi. Hayatla ölüm arasında dayandım. Sen ne bilesen benim ne çektiğimi. Kalbimin feryadı küreğin sesi. Sen ne bilesen benim ne çektiğimi. Gidip gelen o sevginin son nefesi. Sen de bilesen benim ne çektiğimi. Bazen buzun tadına tutup yandım. Sen de bilesen benim ne çektiğimi. Hayatla aslında yandım. Sen de bilesen benim ne çektiğimi. Kalbimin feryadı küreğin sesi. Ne bilesen benim ne çektiğimi. Gidip gelen o sevginin son nefesi. Gidip gelen o sevginin son nefesi. Sen ne bilesen benim ne çektiğimi. Ne bilesen. Bravo. Reklamları möhtəşəm dönüş elədik. Sən nə biləsən mənim, nə çəkdiyim. Mənə görə hər bir qadın bu mahnını özünün sinə dəftərində, silisilə hərflərində özünə aid edir. Bəli. Çünki hər bir kəlmə, görə kəlmə sənətkarımız, Allah gəni rəhmət eləsin. Amin, Allah rəhmət eləsin. Amma ola deyəcəm, mən sonra daşqalağa atacaq. Amma sən də mükəmməl ifa eləmişsən. Çox sağ olun, təşəkkür edirəm. Yəncə mikrofonla qoşulanı sən mənə dedin ki, üşüyüsən ətin nərcə gəlib. Dedim, yoxdur. Yəni, burası kimisə hələ deyəndə üstümə, sən oxuyanda həm qəhərləndim, həm də ətin nərcə gəldi. Bəli, hər xanımın, o belə deyək, hər insanın ümumiyyətlə içində elə bir o qəmli çalarları var ki, istər-istəməz hamıda var o. Yəni, hər insana o toxuna bilər. Bəli, hər bir insana toxunur. Və rəhmətli İlhamə Xamalı onu qəni-qəni rəhmət eləsin. O mənə dəfələrlə deyirdi ki,
sən mənim mahnılarımdan hansını istəyirsən götür oxu. Sənin səsin mənə çox yaxındır. Mənim səsimə çox oxşayır səsin. Hansını istəyirsən mən sənə verirəm. Yəni o biraz bilirsiniz ki, rəhmətli çox o sevmirdi elə şeyləri. Və xanım İsmail qızıya da təşəkkür eləyirəm. Xanım, çox sağ olsun. Xanım, mənim canım. Hə. Çox sağ olsun xanım İsmail qızı. Bu onun ümumiyyətlə yazdığı hər bir mahnı belə deyə əsərdir. Möhtəşəmdir. Və çox sağ olsun ki, mənə də yəni icazə verdi, mən bu mahnı oxudum. Əlbəttə ki, İlham xanımdan sonra çox çətindir. Ona ya gərək el oxuyasan ki, elə yəni, yaxın olsun, yaxın ya, olsun da... ya da ki, ümumiyyətlə əl vurmayasan, o mahnıya xələl gətirməyəsən. Nəinki onu, ümumiyyətlə onun repertuarına. Elə bütün repertuarlar. Ümumiyyətlə, bax, xanımın adını çəkdim. Mən salamlayıram bir daha sənətkarımı. Çox sevdiyim bir insan. Yaxın həftələrdə də ad günümüzdür. Efir günündə düşsə, yəni sizi dəvət eləmək istəyirəm. Ad günümüzü burada qeyd edirik. Çünki İnşallah, təbii ki, 27-si məndə deyilim, 8-10-dadır. Ay, maşallah olsun. Koşuz ardı-ardına. Çox maraqlıdır ki, xanım İsmail qızına mənə də şans düşdü bir çalışma edək. Orada da maraqlı fikirlər, fərziyyələr oldu. İnşallah onu efirə dəvət edəndə o özü danışır o haqda. İndi İnşallah. Biraz buradan İlhamə xanımdan, Samirə xanımdan keçib, Oktay ağaya rəhmətli, torpağa sadı yaşasın. Belə də oxşuyursan, səsdə də oxşuyursan. Onu da repertuarının bir çox mahnıları ifa eləmişsən sən. Oktay ağayevin repertuarından 2-3 mahnı ifa etmişəm. Bunu da müsabiqələrdə mənə deyiblər. Sözün asılı mən bilmirdim. Yəni, mənim səsim Oktay Ağayevin səsinə bənzəyir. Bilmədiyim üçün bu Azərbaycan səs yarışması keçirildi bizdə. Orada dedilər. Və orada bir neçə Oktay Ağayevin repertuarından ifa etdim. Və elə məncə bir, iki ifa bəs edir. Çünki təbii ki, çox oxumaq, hə, o artıq var. Sən olmayacaq, Mehman Tağıyev olmayacaq. Bir iki ifadan sonra ondan sonra da ifa eləmədim. Amma o bir iki ifa ilə də sübut elədin ki, klassik estradanın mükəmməl ifaçısın. Eşitmi səmimiyyətlə necə oxuyur? Bax, bəyələr, mən o elə mehmana da dedim, oxuduğu mahnıdan sonra. Dedim ki, mehman, sənin elə bu oxuduğun mahnı tam trendə layiq bir mahnıdır. Vallı. Və sənin səsin, bilirsin necədir, səs var ki, nə qədər çox... belə deyə də, imkanları da olsa səsdə, o səsə qulaq asanda insan tez yorulur. Mehman səsindən iş ondadır ki, mehman səsi insanın ruhuna dinclik gətirir. Çox sağ olun. İnsan ona qulaq asır, mən ona qulaq asıb bayaqdan doymurdum. Yəni, elə istəyirəm, niyə nə oxusun, dəfələr nə oxusun. Çünki bu insan, mən bugün kəşf elədim onu, çox sağ olun ki, mən onu belə yaxından tanımadım. Mən də belə gənci parçalı bir sənə qədər çəksin. Mən onu tanımadım yaxından. Hələ mirəliyən dəqiqələr duyetimiz olacaq. İnşallah. Çox gözəl ifa elədi, mükəmməl. Çox sağ olun, təşəkkür. Boğazları, çalarları, səsi. Biz mehmanla, Səmirəçik, indi mirəliyən dəqiqələrdə görəsin. Leyli Məcnun, Muxtar Hüseynova təşəkkür bildirirəm. Emma Ələkbərzadəyə təşəkkür bildirirəm. Emma yazır sözlərini. Emma, səni də burada qonaq gözləyirəm. 20-20 mahnısıdır. Onun zamanında mən Muxtardan oxumuşdum, sonra tək oxudum. Tək ifamdan sonra, hey, o mahnıya bir 15 ildir, özü bilir, duet tərəf müqabilə axtarırdım. Gəl, nə bir Meltonla fikirləşdik, oxuyaq, sonra görmədik bir-birimizi o mahnıda. Gəl, onunla fikirləşdik, gəl, bununla fikirləşdik, gəl, belə fikirləşdik. Elə günlərin bir günü mehmana dedim, mehman. Özü aman-aman mahnısından aman, sonra, aman. Sən aman-aman oxudun. Mənim yadımdadır, biz qastroldan qaydanda, Ufa qastroldan qaydanda bir gecə idi, danışırdıq. Aman-aman mahnısı siz mən gecə atdınız mahnını. Bəyəndiyiniz üçün sonra elə həmin dəqiqə bir mahnı var, oxumaq istəyirəm. Dedim, bir dənə mahnı var. 15 ildir bu mahnının duet tərəf müqavilini axtarıram. Və doğrudan da Samir, olur da belə. Bəli, yəni, gəlmir heç kim. Dedim, mehman razılıq verdim. Aranjman olundu. İmran müəllimə təşəkkür bildiririk. Bəli. Gecə ilə studiyaya girdik. Hələm orada estradlı momentlər vardı, mən buna göstərdim. Sonra mehmana deyəm, nə olar? Burada baləcəni bir dənə muğam gəlsin, deyir, ayrı uzaqam. Burada olmur axı. Dedim, mən gedirəm. Özün bildiyin kimi, gəlir, sonra mənə atarsan da rahat. Sən inanırsan, indi biz oxuyana da görəcəksən, nə qədər ifaçılar, hətta Turalın özü də bu yaxından qulaq asan da, elə bilir də bütün mahnını mən tək oxuyuram. Mehmanla orada səsimiz o qədər birbirimizə bənziyir. İnşallah dinləyərik çox. O qədər maraqlı bir tembr hopturması var. Var elə ifaçılar ki, tərəf müqavirə tembrını hopturur. Çox əvvəlcə maraq yaratdınız. Mən cavan olanda mən də elə bicliklər eləyirdim. Mehmanda da o fitri istəyəd artdı. Elə oldu ki, mən təklif elədim, o da məni qırmadı.
aranjman etdi, ifa elədi. Klipini hələ uzadırıq, amma klipini eləyəcəm. Klipini çəkəcəm. Sinarisi də yazılıb. Heç nə deyək, burası zaman çatdıra bilmirik. Elə işdə üzərində. Sizin üçün haçan olar, uyğun olarsa biz danışarız. Gözəl imkanlarım var səsində, çox gözəl. Gəl elə o sözü keçən duyetimizi ifa eləyə Səmirə də qulaq asın. Çox gözəl olar. Dostum ola olamam, tənha qalmışam.
hasretimi duymaz oldun. İllər boyu kədərimi bölmədin də. Çox vaxt güldüm ağlayaraq için-için. Bircə sözlə gözyaşımı silmədin də. Soyuqluğun buz olanda yanağımda. Nəfəsinlə başqasını isitmişsən. Sənsizliklə yaşadıqca otağımda. Sən də məni bir otaqda itirmişsən. Bəs bilmirdin həsrətinlə ürəyimə. Həsrətinin əvəzinə daş asırsan. Bəs bilmirdin özün mənə nə yad olduca. Mənim üçün də yavaş yavaş yadlaşırsan. Soyuqluğun buz olanda yanağımda. Nəfəsinlə başqasını isitmişsən. Sənsizliklə yaşadıqca otağımda. Sən də məni bir otaqda itirmişsən. Baxışlar dikilibdir gözlərinə. Sənsə mənə peşiman gəlib gətirmişsən. Necə verim sabahımı necə sənə. Sən ki mənim dünənimi itirmişsən. Nə deyim nə bir ümmandır mənim üçün. Heç xəbərim olubmu de yürəyində. Damla kimi yaşadıqca üzcə qəlbdə. Gözlərindən damla damla süzülmüsən. Bəs bilmirdin, bəs unutub bu gününü. Bir gün yenə bu ocağa dönəcəksən. Bəs bilmirdin, dodaqlarda alışanda. Mənim üçün də ürəyimdə soracaqsan. Nə deyim, nə günahını qaytar mənə. Ürəyimdə yanar bir ot söndürmüşsən. Damla kimi yaşadıqca özgə qəlbdə. Gözlərindən damla damla süzülsən. Reklamlardan möhtəşəm qayıdıram hər zaman. Hər zaman möhtəşəm qayıdıram. Reklamlar məni elə həvəsi gəldirir ki, özün günahkarsan dedi. Bizim mahnından ağlını kəsdi. Bir ondan danışaq sonra keçir buna. Çox gözəl, çox, çox, çox. Belə doğrudan da mən birinci siz oxuyanda bilmədim hansınız oxuyursunuz. Biz özümüz də hərdən. Baxandan sonra gördüm ki, bəli, bu Roza xanımdır, bu mehmandır. Səslər çox belə möhtəşəm bir-birinə uyğunluq, gözəl. O, belə deyək, Şirin Boğazlar mehmanda, onda. Estrada Roza xanımda ikisi bir yerə belə sintez olunub. Çox gözəl, super. Xeyirli olsun, davamlı olsun. Davamlı olsun. Mütləq klip çəkdirin, mütləq. Klip istəyirəm, klip çəkdirək. Çəkdirin, çox. Deyir, 3 il deyirik, dediyimiz yerdə də qalır. Hələm pərvizim gəlir, çobanım gəlir, o da gəlsin, çıxsın. Hələm o da bir mahnı eləyibdir. O da oradan deyir, klip, hələm bu birisi burada oturur. O da deyir ki, nə klip söz verirsən, söz vermişdir, məndən başqa heç kim. Bu sənə qədər idi. Hə, bu sənə qədər idi. Bunların hamısı yerbə yerilib, sənə növbə çatacaq. Sən hələm 3 dənə mahnını hələm tərpənməmişsən, oturmursan. Bir ayda oturursan. O görürsün, bunlar da oturanda tənbəlliyi basır bunlar. Özün günahkarsın, mənim düzün sənə deyim. Təzəlik çox olmuşsan bu ifanı. Nə qədər müddətdir, mehman? Bu ifanın 10 gün olar. 10 gün, 15 gün olar. Mən bunu Aygün bəylərdən sonra sağ mirəm, sənətkarımızı,
Kemal Mərimin gözəl bəstəsidir. Baba Vəzirovunu bir daha burada salamlayıram. Çünki yaxın günlərdə bizə də qonaq oldu. Mən bunu Mina'nın ifasında çox bəyənirəm. Mina gəncdir və çox maraqlı. Aygün bəylərə yaxın bir formada oxuyub. Humayımız gəlmişdi, Tarzan ifaçımız. O da çox maraqlı onu instrumental olaraq ifa eləmişdi. Amma səndə tamam fərqli yanaşmadır. Sən sanki hamını dinləmirsən də, öz mehmanını qoymuşsan ortalığa. Mahnı neçə illərdir, 17 ildir, 16 ildir mahnı çıxıbdı. Mahnın çəkilişini eləyəndən sonra mən Mina xanımdan baxdım ki, oxuyubdu. Yəni, bilmirdim həqiqətən. Amma o da gözəl oxuyub. Bilmirdim ki, çox gözəl oxuyub, bəli. İnanırsa mehman, sözünü sənə atmıram. Buradan da bəziləri yazılır ki, bu panorama yazdır bana. Burada canlı da oxudun, birə-bir oxudun. Adamın üstündə, adam haqqına qızcağızın girməz. Doğrudan da gözəl gələcəyin sənətkarı ola biləsi bir qızdır. İnşallah. Bəzi məqamları çıxmaq şərtlə, mən oşa demişəm. Amma doğrudan da o da gözəl oxuyub, sən də, yəni ürəyimsin, sən də mükəmməl oxumusun, üzvə demək olasın. Bu mahnını oxudum, yəni ürəyimdən gəldi. Çünki çoxdan bu mahnıya qulaq asırdım. Yəni ürəyimdə qalmışdı ki, hansı kimi mahnılar var. Kimliyindən asılı olmayaraq, kim oxuyur, hansı müğənni oxuyur, hansı qadın və yaxud da kişi. Onlar ki, var məndə, mən onları oxumaq istəyirdim. Cover-mi deyim, piyanoda verim, özüm ürəyimdə qalmışdı o mahnıları oxumaq istəyirdim. Bu mahnılarda o mahnılardan biriydi. Sözün açığı ifa etdim, çəkilişi 10 gündə eləmişik, amma çoxdan oxumuşam bunu. Çıxartmağa qorxurdum ki, bu mahnı Aygün bəylər artıq möhürünü vurub, bundan sonra... Aygün bəylər ilə məqamları açıqdır. Möhürünü vurubdur, bunu mən oxusam necə olar, necə qarşılanar. Şükür Allaha yaxşı oldu, Aygün xanıma da zəng elədim, halallığını aldım ki, oxumaq istəyirəm, yəni aranjman deyil, sadəcə olaraq sırf bir piyanodur. O da dedi ki, halal xoşun olsun, oxuya bilərsən. Belə özüm, sırf oxşatmamışam, amma özümdən... Salam edirəm bir daha, elə məqamları açıq insandır. Çox, çox yəni, gözəl insandır. Gözəl alınıb. Bəzi sənətkarın dirəmi vaxtında qoymur heç kim oxumayını. Bəxtin üzüqə gülüb ki, sənə o kimi... O da hər halı ki, timbrasiyaya görə doğuma gəlmişsən ona. İndi mənə rəhməti çox sevdi. İndi istəməsin, kız. O mənə çox sevdi. Mən də bu yaxından yaşın nə fərqi var ki, oxuyuram Turaldan. O da inşallah tamaşaçılar tərəfindən bəyənilər. Çünki onun vaxtında Caviz Güldən oxumuşduq. Dəli. Lahələrin birində, yeni il üçün. Gördüm ki, yox, yaxındır məsələn. Bilməm, ya biz klasikanı çox qulaq asırıq deyə, o tembra uyğun gəlirik. Samir, yaxın, irəliyən bax, yaxın zamanlarda yeni klip, və yaxud da yeni mahnı. Yeni mahnılarımız var, bu sadə bir yeni mahnı oxumuşam hal-hazırda. Amma belə deyir, səs yazması xoşuma gəlmədiyinə görə hələ onu efirlərə buraxmamışam. Yəni, inşallah yenidən... Məndə də o xəstəli var, yenidən oxumaq. Yenidən gedib oxuyacam onu və bəzi müəyyən yerləri var ki, oralarda, o belə deyir, aranjmanda müəyyən səhvlər var, onlar düzəlməlidir. Onu sonra təzədən verəcəm efirlərə. Ona görə onu da hələ vaxt edə bilmirəm gedib oxumağa. Ona görə qalıb, belə deyir, bir-iki... Duetlərimiz olacaq inşallah, əlbəttə ki, mən duet ortağımla olacaq. Amma hələ ki, belə deyək, yeni mahnılar var, yeni mahnılarım da var. Rus estradasından da oxumuşam, yəni yeni təzə oxumuşam onları da. Mənə maraqlıdır, sən rus dillisən, rus estradasında kimin repertuarından oxuyursan? Mən Allegrovanı çox sevirəm. Все мы бабы стервы, да. Милый бог с тобой. Кто у нас не первый, тот у нас второй. Это хакикатты, да? Мен де, Аллегрова да Успенская. Успенская. Мы сейчас говорим, что эйни мектебин, эйни дубран ушаклары есть, да? 5-6 нефер var. Ama benim en çok sevdiğim Роза Рымбаева'dır. Mən Safiyyə Rataru'nu da çox sevirəm. Mənim anam Safiyyə Rataru. Çox sevirəm onu. Hə, baba, belə də nənələr danışır, sən də qulaq as sakitlə. Mən həmişə qulaq asmışam. Hansına qulaq asmışsan? Ruslardan kimə qulaq asırsan? Rus, Meladze'yə qulaq asıram mən. O sənin pakaliyyəndə, qaqa. O bizim gəncidimizin... Valeri Meladze. Lepsə qulaq asıram. Lepsə qulaq asırsan. Hə, olar, gidər. Köhnələrdən. Həsə, köhnələrdən. Biz sənə elə köhnə adlar deyə bilərik ki, o adları sən... Sən işitməmişsən. İyə olab, köhnə rus mahnılar var ki, onları dinləyirəm, amma adlarımı bilmirəm, yəni. Yaxşı, bizim mahnılardan canlı nə ifa eləmək istəyərsən, de görüm. Canlı, elə Oktay Ağayevdən istəsəniz ifa edə bilərəm. Buyur.
yadında mı öten günler? Ağac altı bulak sesi gözümüzde, geçenleri ya da sala döne döne öten güne gün çatar mı çalasan da ya da salak döne döne öten güne gün çatar mı çalasan da günü güne. Çiçek sendin dinlendi ağ lefele esen küley coşan küley dinen küley sendin. Pencereme kondu çiçek o çiçek sendin dinlendi ağ lefele esen küley coşan küley sizden küley sendi. Ulduzların gözleriyle gördüm seni gece yarı. Dalgaların sözleriyle dindik ölüm arzuları. Seni anar aylar geçer el dolanan yine kalbim seni anar. Her ikimiz bile bile neden düştün yaman dile. Göz yaşımız döndü sene, indi günah ne sende dile. Her ikimiz bile bile nereden düştü yaman zile. Göz yaşımız döndü sene, indi günah ne sende dile.
Bravo, bravo. Mehman estafeti ötürdü. Troll her zamanki kimi giriş herhalde ki kadınların her zaman bir yılını okuyor. Bugün Samira Hanım. Görürsen abi Mehman. Sağ ol. Yüzüne baka baka telef mukavelini yapardı burada. Ben salam. Ey bir yoktu. O Samira'nın okuyor, sen de benden. Var böyle. Demek ki ona mikrofon koşmamışam. Yani oradan dedi ki Samira Hanım'ın şahlıktan okumuşum. Şimdi tercüme ediyorum. Ona mikrofon koşsam var rağmen gerek çıkıp gedem. Kapkanı da verem ona. Çünkü artık bu yolun sonu diyesem budur. Diyemedi köylülerden Samira Hanım'dan. Harada dedi Samira Hanım? Bir mekanda işlemişik. Bir Bəli. Işte. Yani onda Leyla Rəhimova da bizi inanıydı. Onda öyle, o da balaca kızıydı. O da balaca kızı. Ha, şimdi ama maşallah olsun. Yani biz çavan kalıyoruz. Bize ne olur be Emre Hanım? Diyelim biz cavan kalıyoruz. Şükür Allah'a. Bunlar kocalılar, yeri gelse, cavanlar. Yeri gelse hiç 70 yaşları olanlar demirler ki biz koca olanlar. Özlerine cavan değiller. Ne kadar olsam da değerim mi cavan? Bəli, bəli. Ne kadar, ne kadar koca olsam da değerim mi cavan? O kino qocalmır, o kino əsrlər də keçsə bizim qızıl yaddaşımızdır. Səmirəçkəm, Əsir Zeynalın yolunun kəsişməsi var. Yəni, bəzi məqamlar var ki, onları biz efirdə deməliyik. Niyə deməliyik? Çünki bundan öncə dedim, elə efirin əvvəlində, hamı mən deyə sonra meyxana çıxım tanıdı. Çünki hər halda ki, əndirabadik görünürdü. Qadın hara, meyxana hara. Və bədahətən söz demək hara. Yəni, səndə bu fitri istiyadat da var. Sadəcə, hər halda ki, gəncliyin əlamətindən bunu bir az düzgün istiqamətləndirmədi. Əslində, o da olmağı çox gözəl bir şeydir. Bilis, gənclik vaxtında mən yeri gəlsə, belə deyə də, 94-cü ildə rəhməti Ağa Səlim Çıldağına meyxana demişdim. Belə də baxsın. Yəni, o vaxtdan hələ var idi elə bir şey. Amma sadəcə olaraq, mən neçə dəfə o vaxtlar işte, belə öndə olan televiziya kanalları dəvət eləyirdilər ki, verilişlərə filan, ora bura. Mən qəti yox deyirdim də hamısına ki, yox, olmaz. Çünki estrada mühəndisi muğam fakültəsini bitirib və birdən-birə hərdən uşaqlar mənə sataşırdılar ki, get başı o bir dənə də kepqa qoy, əlvə də təsbih al, gəl otur meyxana deyinə. Yəni, biraz haradasa o vaxtlar yaxşı baxmırdılar. Yəni, elə şeyləri qəbul olunan bir şey deyildi. Heç kişilərə yaxşı baxmırdılar, nəinki qadınlar ola. Və ona görə mən qəti surətdə ona etiraz elədim. Əlbəttə ki, siz düz deyirsiniz. O vaxt mən o 24-25 yaşında inkişaf elətdirsəydim, daha yaxşı formada olardı, daha gözəl olardı. Cavan vaxtı, indiyə qədər artıq nələrəsə çata bilərdik. Amma yenə də deyirəm, mən narazı deyirəm, Allah çox şükürlər olsun. Naşükür də deyiləm. Yəni, bu da belə deyim, hər insana məxsus olan bir şey deyil. Mən Əli Baba Məmmədov, bizim Azərbaycanımızın canlı karifeyi, xalq artistimiz. Əli Baba Məmmədovun tələbəsi olmuşam, rəhmətli Vahid Abdullayevin tələbəsi olmuşam. Və belə deyək də, Allah qəni-qəni rəhmət eləsin, Ağaxan Abdullayev kimi sənətkarlarla çiyin-çiyinə eyni məkanı, eyni yeri bölüşmək, yəni o hər adamlara qismət olan bir şey deyildi, amma biz bölüşmüşük, Allaha şükürlər olsun və mən o insanlara imtihan vermişəm, o insanlardan qiymət almışam, o insanlardan dərs almışam. Bak, niyə mən bu sualı sənə deyirəm? Əslində, bizim Bakı vaxtı ilə izom mənim araşdırma da edəndə çox maraqlıdır. Məsəl üçün, bir kənardan baxanda Samirə meyxanaçı, Samirə ifaçı. Hələ mən buğam, sinifini kənara qoyuram, həməsən estrada ifası necə isə onu kənara qoyuram. Və indi deyirəm ki, Əsir Zeynal yolu necə kəsişib? Hamı baxır ki, bu nədir bu? Deyəsən, bu bir az nəsə fantaziya yürüdür. Amma niyə də bizim ifaçıların külliyyəti var arxasında? Bəli. O külliyyətini bilməsi. Bu günə kimi efirdə bu haqda sənə danışan olub? Danışan olub? Yox. Məsəl üçün, bax, mənə çox maraqlıdır. Sən ümumi 17 ilə yaxın təhsil almışsan. Bəli.
Yəni, Aysel Canan'ı tanıyan insan ölkə məsələni artıq bilməlidir. Yəni, bunların hamısının vaxtında ifa eləmişsən. Və bu ifaları kənara qoyaraq, bugünkü gündə elə meyxananın da irsimizin bir qoludur. Düz, indi biraz bu bu anlarda bu folklor ifaçılığına nəsib biraz kəm baxılır. Ola bilər ki, bu folklor ifaçılarının, indiki dövrün ifaçılarının biraz bayağılığına qaçdığına görə. Çünki əsl meyxana sənətdə, əsl folklor o indi təqdim olunan deyil. Bəli, bəli. İndi meyxana belə deyir, yoxdur. İndi hamısı musiqi üstündə olunan mahnıdır. Belədir. Çünki mən Bakı vaxt ilə verilişini eləyəndim, biz Nizami Rəhimizə haqqında efir eləmişdim. Mən baxmışdım, baxmamışdım. Allah gənə rəhmət eləsin. Yəni, bizim filarmoniyamızı, bax, Sovetdə yerləşən filarmoniyamızı, tanıdığımız filarmoniyamızı 8 gün ardına anşılaq konsertdə meyxana qirayət mədəniyyəti ilə folklorumuzla 8 gün ardına full salon dolduran meyxana ifaçımız, ilk kostüm giyinən, ilk onu klassik formaya salan və o zamanlar 90-cı illərdə biraz acınacaqlı zamanlardır. Hərəm Ulu Öndər Azərbaycana dönməmişdi. O zamanlarda orada işləyən bir çox insanların aylıq maaşlarını məhz o qirayət ustasının gətirdiyi qazancla bağlanırdı. Ona görə həm meyxana aləmində olan dostlarımız hamısına çox yaxşı münasibətdəyim, çox sevəm hər birini. Həm də bəzi tamaşaçılar da, yəni bizim də harbisi tamaşaçı kimi günahımız var. Çox ucuz olan qafiyələrə, dilə yatımlı qafiyələrə alqış deyir, uşaqlar da özlərinə bəlkə də çalışmaq istəmirlər. Bu barədə günah deyirəm. Yəni, bu folklorumuzun qolunu bu qədər ucuzlaşdırmayaq. Ki, bəzi vaxtı duet tərəf müqavilələrimizi adını da çəkməyə çəkinək. Bəli. Əfsuslar olsun. Əfsuslar olsun. Əfsuslar olsun. Gözəl bir mahnı istəyirəm sizdən. Buyurun. Səhnə sizindir, buyur. Thank you.
Bravo Samir xanım. Demə nə son dəfə sevirəm çox getməyəcəm yalandı hamısı inanmasın inanmasın yuxudu bu yuxudu bu yuxudu bu getsən həyat olar qəfəs haram nəfəs yanar sinəm zülmət gecəm və kabuslar məni boğar məni boğar məni Getmə, qal mənim üçün Canım fədadır, al sənin üçün Nə olar susma, susqun baxma Sən özümsən Sən özümsən, sən özümsən, özgə olma Bu dəfə getmə, qal mənim üçün Canım fədadır, al sənin üçün Nə olar susma, susqun baxma Çox maraqlı söhbətlərimiz davam edəcək. Bir sualı mehmana da artıq yavaş-yavaş sona doğru gəlir. Mehman, ilk peşəkar səhnən nə zaman olub? Yadındadır? Məsələn, yadında qalmaq. Yəni, bizim yadımızdadırsa da sənin yadında qalmalıdır. Yox, yadındadır. Biz o vaxtları müsabiqələr keçirildi musiqi məktəbləri arasında. Ondan sonra Azərbaycan Respublikası müsabiqəsi keçirilirdi. Uşaq muğam ifaçılarının 2-ci Respublika müsabiqəsi o vaxt belə 2 ildən bir, 1 ildən bir keçirilirdi. Orada böyük, mənim üçün böyük səhnə orada olub, biz ələnəndən sonra 6 nəfər Respublika sarayında konsert verdik biz. Ki, o konsertlərdə bütün demək olar ki, Axan Abdullayev, Canan Əkbər, Allah rəhmət eləsin. Var mı o lent? O lent bəli, vardı. Biz orada, mən Simay Şəms muğamını ifa etmişdim orada. Mən üçün böyük səhnələrdən biri o olubdu, ilk böyük səhnələrdən biri olubdu və biz orada, mən orada qalib olmuşdum. Respublika müsabiqəsində qalib olmuşdum. Yəni, bir balaca parça ondan Ritmik muğamı. Çox gözəl. Çox sağ ol.
Bilmem, sizin zaman çözmüştü. Yani efirin sonuna doğru geliyoruz. Ben hele bir sağolaşmamış, ben bir söz deyim. Ben istedim bizim bu güzel musikçilerimizi teşekkür edeyim. Ayaz bizim meşhur Karane ustasıdır. Onunla iyi biz illerin dostuyuz ve ne kadar meclisler, ne kadar salonlar, sahneler bölüşmüşük. Her birine teşekkür edirik. Eziyet çekirsiniz ve halal olsun bizim sizin kimi güzel musikçilerimize Tural başta olmağına. Allah canınızı sağ olun. Mənə deyelim Tural gelin seferini çağırmayacak. Ayaz benim başta olmağına. Ben tərəfkeş deyirəm, ama Tural. Mən də arıxaram. O iş canım qutarar. Səni bir anlayan sevdiğim bir de senden canını qutarar. Ama yok, bunlarsız mende alınmaz. Bunlarsız alınmaz, yok. Yaxşı, düşünürüm, yaxşı. Gelen efirde, efiri sen onu açacağım ya da açmayacağım. Ona göre gözünüz bizde olsun. Necə oldu efirimiz? Rahat oldunuz mu? Çok. Her şey halı. Çok, süper. Çok sağ olun. Tam samimi. Ne zaman geliyorsunuz bir daha? O inşallah Roza xanım sizin yanınızda. O manınız var, dediniz de biraz güzel işler. İstirəm onun ekskluzivini inşallah burada təqdim edəsiniz. Baş üstü. Çok mənə maraqlı olan. Baş üstü. Doğru. Bir de ki gələn səfər o ekskluziv ifanı istirəm, Rus dilində ifa istirəm. Baş üstü. Ve bilirəm ki bir dənə sürpriz deyəcəm Səmir xanım onu eləsin ve o ifanı da buradan alacaq. Udin dilində istəmirsiniz. Mən Azərbaycanda yeganə müğənniyəm ki Udin dilində mahnı oxumuşam. İstəyirəm. Ekskluziv olsun. Və ola bilər ki biz o zamanında qalmaqal elədiyimiz mahnını beraber oxuyaq. Ne güzel olar. Doğru da güzel olar. Vallahi. İllər sonra. Güzel olar. Memar sen. Mən nə vaxt dəvət etsəz gələcəm sizin verilişinizə. Sevə-sevə. Məndən sənə dəvət. Mən bir Leyliyəm, sən bir Məcnun. Məcnun nə vaxt Leylidən icazə alırsan? Yox, həqiqətən Allah sizdən. Yeni bir mahnın olsa, yeni bir işin olsa bir yazma, al o yazmağına dəyər. Siz həqiqətən sizin xətirinizi o qədər çox istəyirəm ki. Qarşılıqlıdır. Siz həmişə diqqət mərkəzində saxlamışsınız mənə. Allah razı olsun deyirəm. İnşallah yeni mahnılarından verilişimizə yenə gələr ya Allah qoysa. Çox sağ ol, rəyim. Sən diqqət mərkəzində özünü öz sənətinlə saxlatırsan. Bu da belə. Çünki mən sənə yol yoldaşı olmuşam. Biz bir çox yerlərdə qastrolarda olmuşuq. Azərbaycanı layiqincə təmsil eləmişsən. Ona görə mən sənin kimi gəncləri çox sevirəm. Sən də mənim o konkursantlarımın o uşağımı yaşar giyil, o uşaqların arasında hər zaman olmuşsan. Ona görə səni çox sevirəm, yaxşı ki varmışsan. Hər birinizə təşəkkür edirəm. Biz sizə təşəkkür edirəm. Sənsiz alınmaz. Şaka yapıyordum, bir rəngi qız kimi saxla. Əziyyət çəkən hər bir insana təşəkkür edirəm. Sağ olsun, uşaqlarımız. Sağ olsun. Hamısı öpürəm, bağırmam, bastıram. Süpersiniz. Amma Samirə xanım ifasından sonra nə məcbur ki ayrılmalıyam, gələn görüşlərə qədər. Senin eşkin ile vurur yüreğim, hayalın gözümde her gün konağdır. Sen hardan binesen ne çekirem, dalgasız denize sahil uzardır. Senin eşkin ile vurur yüreğim, hayalın gözümde her gün konağdır. Sen hardan binesen ne çekirem, siz denize sahil uzardır. Hanı o mehebet, hanı o sevgi, alovun sönüdür közün danışır. Ele bil evvelki adam değilsen, dilin lan olubdur gözün danışır.
Sen yazdın ömrüme mehabbet adı. O mehabbetimdi sensiz yaşayın. Senin gözündeki küçük bir kadın kalbinde dağ boyda hasret taşıyor. Sen yazdın ömrüme mehabbet adı. O mehabbetimdi sensiz yaşayır. Senin gözündeki küçük bir kadın kalbinde dağ boyda hasret taşıyor. Görəsə gülmək. Mən ateliyə təşəkkür bildirirəm. Qızlar çox zövqlüsüz, çox incəsiz və nə yaxşı ki varmısınız. Saçma makyajma görə isə hər zaman olduğu kimi Cəlaləmə təşəkkür.